Salam dəyərli izləyicilər, Dimin 20 sınaq kitabçasından 12-ci sınağın izahını təqdim edəcəm sizə. Ümumi sınaqdır qeyd edək. Başlayaq birinci sualla. Kutilərin iki çay arasında hakimiyyəti dövründə. Kutilərin iki çay arasında hakimiyyəti eradan əvvəl 22-ci əsrdə olubdu, onu qeyd edək. Akkad dövlətindən son qoyaraq Mesopotamiyanı ələ keçirmişdilər. Təqribən 100 ilə qədər orada hakimiyyətdə olmuşdular. İdarəçinin yerli məmurlara həvalə edilməsi Kutilərin mövqeyini gücləndirdi. Gücləndirmir, zəiflədir. Şəhərlərarası toqquşmalara və daxili çəkişmələrə son qoyuldu. Bəli. Mövcud Akkad və Şumer idarə sistemi tamamilə dəyişdirildi. Xeyr, tamamilə dəyişdirilmir. Xarici hücumların qarşısı alınaraq ticarət yollarında əmin-amanlıq yaradıldı. Bəli, bu da doğrudur. Təqsirləndirilən şəxslərə hakim qarşısında özlərini müdafiə etməyə icazə verildi. Bu Roma qanunlarına aid idi. 12 lövhə qanunlarına aid deyil. 2, 4, doğru cavab B olacaq. Manna hökmdarı Ahşeri Atropatena hökmdarı Artabazdan fərqli olaraq, deməli, bizdən soruşur. Ahşeri Atropatena hökmdarı Artabazdan fərqli olaraq, yəni Artabazda aid olmasın, Ahşeriyə aid olsun. Roma qoşunlarına qarşı döyüşdə qalib gəldi. Manna ümumiyyətlə Roma ilə eyni vaxtda, yəni toqquşmayıbdı. Eyni vaxtda düşür, amma Roma ilə toqquşmayıbdı. Mərkəzi hakimiyyətə qarşı baş vermiş üsyan nəticəsində devrildi. Bəli, 650-ci ildə Ahşerin siyasətinə qarşı üsyan baş verir və bu üsyan nəticəsində də Ahşeri hakimiyyətdən salınır, üsyan nəticəsində öldürülür. Doğru cavab B olacaq. Digər variantlara da baxa bilərik. Yadeli hücumlarına qarşı mübarizə apardı. Hər ikisi aparıbdı. Artabazd Roma, Parfiya ilə birlikdə Romaya qarşı mübarizə aparmışdı. Ahşeri də Assuriyaya qarşı mübarizə aparmışdı. Ona görə səhvdir. Suriya padşahlığına qarşı mübarizədə qalib gəldi. Heç biri Suriya padşahlığı ilə mübarizə aparmayıbdı. Assuriyaya qarşı mübarizədə Roma ittifaqa girdi. Belə bir şey də olmayıbdı. Heç birinə aid deyil. Dehli sultanlığından fərqli olaraq Teymurilər dövləti. Teymurilər dövləti, Dehli sultanlığı. Sərbədarilər üsyanı yatırılaraq Mavərənnəhr tabe edildi. Teymurilər dövləti deyir. Yəni Əmir Teymur demir, diqqət etmək lazımdır. Sərbədarilər üsyanı 1365-66-cı illərdə Əmir Teymur tərəfindən yatırılsa da, ancaq bu dövlətə aid deyil, çünki dövlət 1370-ci ildə yaranmışdı. Mühüm ticarət məntəqələri olan Hələb və Şam Dəməşq şəhərlərini ələ keçirmişdi. Bəli, Əmir Teymur tərəfindən dövlət artıq var idi. Teymurilər dövləti ələ keçirmişdi. Şam və Dəməşq Hələb şəhərlərinin. Dehli sultanlığı isə Hindistandan kənara çıxmamışdı. Şimal-şərqi Hindistan ərazilərinin tabe edilməsi uğrunda mübarizə apardı. Hər ikisi aparıbdı. 16-cı əsrin birinci yarısında türk əsilli tayfalarla mübarizə nəticəsində süqut etdi. Teymurilər Şeybanilər tərəfindən 1570-ci ildə süquta uğradılıbdı. Türk idi. Yəni hər ikisinə aiddir. Dehli sultanlığı da Babur şahla döyüşdə məğlub edilərək süquta uğradılmışdı 1526-cı ildə. Hər ikisi 16-cı əsrin birinci yarısında düşür. Şimal-qərbi Hindistana soxulmaq istəyən Monqollara qarşı mübarizə apardı. Bu Teymurilərə aid deyil, Dehli sultanlığına aiddir. Cavab B bəndi olacaq. Dördüncü suala baxırıq. Azərbaycanın erkən Tunc dövrünə aid edilən qədim ibadət evlərinin yerləşdiyi ərazilərin müasir xəritə üzərində müəyyən edin. Xaçmazda Sərkərtəpə, bura düşəcək Xaçmazdır. Sərkərtəpə olacaq. Qazaxda Baba Dərviş, bura Qazax, Baba Dərviş. Bir də Naxçıvanda Kültəpə olacaq. Bir də Naxçıvanda Kültəpə. Bu 1, 2, 4 cavab olacaq. Bizdən nə soruşur? Erkən Tunc dövrünə aid edilən ibadət evləri. Bəli, 1, 2, 4. Növbəti sual. Eylerven diaqramına uyğun bəndləri müəyyən edin. Baxırıq. Şirvanşahlar dövləti, Eldənizlər dövləti. Araz çayından şimalda olan Azərbaycan torpaqlarında yaranması.
Şirvanşahlar Şirvanda yaranıbdı, ona aiddir. Eldənizlər dövləti də Naxçıvanda yaranıb, hər ikisinə aiddir. Böyük Səlcuq sultanlığından asılı hala düşməsi. Böyük Səlcuq sultan Eldənizlər dövləti zaten Səlcuqların zəifləməsi, parçalanması nəticəsində yaranıbdı. Şirvanşahlar isə 1066-cı ildə asılı vəziyyətə düşmüşdü. Xorasan, Rey və Həmədan vilayətlərinin tabe edilməsi bu Eldənizlər dövlətinə aid olacaq. Xorasan, Rey, Həmədan vilayətləri Eldənizin vaxtında tabe edilmişdi. Daha sonra Xarəzmşah Təkəş 1194-cü ildə ələ keçirmişdi. Sonra təzədən Əbubəkir qaytarmışdı. Nəysə, deməli, dedik Eldənizlər dövlətinə Monqol hücumlarına qarşı Gürcülərlə ittifaq qurması. Şirvanşahlar Monqollara qarşı Gürcülərlə ittifaq qurmamışdı. Amma Özbək Eldənizlərin sonuncu hökmdarı bu qurmuşdu. Deybəndi götürə bilərik. Xarəzmşahlara qarşı mübarizə aparılması. Şirvanşahlar Xarəzmşahlarla mübarizə aparıbdı. Eldənizlər də aparıbdı. Hər ikisinə də uyğun olacaq. Deməli, 1-ə B, 2-yə A, Y, 1'ə B, 2'yə C, D, 3'ə də A, Y. Yəni, doğru cavab A bəndi. 6-cı sual. Sacilər və Qəznəlilər dövlətinin oxşar cəhəti. Türk əsilli sülalələr tərəfi. Hər ikisi türkdür, bəli. Qarluq tayfalarına qarşı mübarizədə məğlub olmaları. Bu təkcə Qəznəlilərə aiddir. Abbasilər xilafətinin zəifləməsi nəticəsində yaranması. Hər ikisinə də götürə bilərik. Azərbaycanda Sacilər, Saladilər, Rəvadilər, Şəddadilər, Şirvanşahlar. Mərkəzi Asiya hissələrində isə Qəznəlilərlə Qaraxanlılar Abbasilər xilafətinin zəifləməsi nəticəsində yaranmışdır. Samanlərlə uğurlu mübarizə aparmaları. Yusif ibn Əbu Sa'd Samanləri məğlub edib Rey şəhərini ələ keçirmişdi. Qəznəlilər də Sultan Mahmud Qəznəli ilə Qaraxanlılar birləşərək 999-da Samanilər dövlətinə son qoymuşdu. İslam mənbələrində Əfrasiyyət sülaləsi təkcə Qəznəlilərə aid olacaq. Sacilərə yox. Deməli, 1, 3, 4, B bəndi. ABŞ-nin ərazisinin genişlənməsini təmin edən amillərdən deyil. Ərazisinin genişlənməsini təmin edən amillərdən deyildir. Seçək qələmi. Avropa dövlətləri arasında mövcud olan ziddiyyətlər bu təmin edirdi. Dünya müstəmləkə sisteminin iflasa uğraması. Bu 2-ci Dünya müharibəsindən sonradır. Zaten 2-ci Dünya müharibəsindən sonra ABŞ-ın ələ keçirdiyi bir dənə Havay adaları var. Yəni ondan əlaqəsi yoxdur, aidiyyəti yoxdur. Əsas 19-cu əsrdə ABŞ ərazisini genişləndirmişdi. Ölkənin Avropa və Asiya qitələrindən kənarda yerləşməsi. Bəli, bu aiddir. Avropa ölkələrində baş verən inqilabi hərəkatlar, bunun da ABŞ-ın ərazisinin genişlənməsinə elə də təsiri olmayıbdı. Amerika qitəsində ona rəqibin olmaması, bəli, bu aiddir. Deməli, aid olmayanlar 2 və 4 olacaq. Cavab Y. Növbəti sual 8-ə baxaq. Uyğunluq gözlənilmişdir. Monqollara qarşı mübarizə aparan Xarəzmşahlara öz ərazisində sığınacaq verdi. Sultan Əlaəddin yox, Eltutmuş olmalı idi bu səhvdir. Əmir Teymurla Cənubi Qafqaz uğrunda mübarizə aparırdı Sultan 1-ci Bəyazid. Sultan 1-ci Bəyazid mübarizə aparırdı, amma Cənubi Qafqaz yox, Ön Asiya, Anadolu əsasən Ön Asiya uğrunda mübarizə gedirdi. Ona görə bu səhvdir. Polşa Alman qoşunlarına və Macarlara qalib gəldi. Toxtamış xan, Batı xan qalib gəlmişdi. Bu səhvdir. Vahid çəki ölçü sistemi tətbiq etməklə vergi sisteminin nizamı saldı Əkbər Şah. Bu doğru cavab olacaq. Xüsusi strateji əhəmiyyəti olan Kipr adasını fəth etdi. 1-ci Səlim yox, 2-ci Səlimin dövrünə düşəcək. Cavab D. 9-cu suala baxırıq. Şimali Azərbaycanda 1912-ci il qanununa, aqrar qanununa görə kəndli yalnız torpaq nizamnaməsində göstərilən torpağı öz mülkiyyətinə keçirə bilərdi. Bəli, bu doğrudur. Dərbənd quberniyasının sahibkar kəndləri mükəlləfiyyət daşımaqdan azad edildi. 13-cü ildə
Dərbəndə aid olubdur. Kəndlilər onların xüsusi mülkiyyəti elan olunmuş pay torpağını satın almalı idilər. Bəli. Zaqatala dairəsində feodal asılı münasibətlər, bu da 13-cü ilə aiddir. Səhvdir. Kəndli çəmən, otlaq və meşə sahələrini satın ala bilməzdi. Bu da doğrudur. 1, 3, 5 cavab D bəndi olacaq. Uyğunluq gözlənilmişdir. Qaravul təbaəsi Səfəvilər dövründə xüsusi kəşfiyyat dəstələri idi. Səfəvilər yox, Ağqoyunlu, Qaraqoyunlu dövlətində qaravul olubdu. Vilayətlərdən qoşun toplayan və onların sayını dəqiqləşdirən məmur idi. Bu təbaəsidir. B. 2-yə aiddir. Müharibələr zamanı elatlardan toplanan qoşunlar idi, heç biri. 15-ci əsrdə kəşfiyyat işini həyata keçirirdi. Bayaqlarım dedim, Ağqoyunlu, Qaraqoyunlu, Qaravul aiddir. Şəhərlərdə natural vergilərin toplanmasına nəzarət edən məmur idi. Bu da heç birinə aid deyil. 1-ə, D, 2-yə, B, A bəndi. Almaniyanın ildırım sürətli müharibə planı boşa çıxdı. Sovet qoşunlarının əks hücum əməliyyatı ilə Alman qoşunları darmadağın edildi. Göstərilənlər 1941-ci ilin dekabrında baş vermiş Moskva döyüşünə aiddir. Böyük Britaniyanın müstəmləkələrdən məhrum olması nəticəsində ölkənin zəruri ərzaq mallarına olan tələbatını qarşılamaq çətinləşdi. Bəli, müstəmləkələrdən daha çox gəldiyinə görə məhrum olması bunu çətinləşdirir. Söhbət 2-ci Dünya müharibəsindən sonra gedir və digərlərinə baxmağa ehtiyac görmürəm. Azərbaycan Respublikasının 2002, 2009, 2016-cı illər tarixinə aid oxşar cəhət. Burada konstitusiyaya dəyişikliklərlə bağlı referendumların keçirilməsidir. Doğru cavab burada B olacaq. Bunun asan yolu 95-də konstitusiya qəbul edilibdir. Hər 7 ildən bir dəyişikliklər olubdur. Yəni 7 il gəlsəz üstünə 2002, sonra 7 gəl 2009, sonra 7 gəl 2016. Yəni bu şəkildə də yadda saxlamaq rahat olacaq. Prezident seçkilərinin keçirilməsi 5 ildən birdir. Bunu çıxartmaq olar. Düzdür, sonuncu dəyişiklikdən sonra 2016-cı il dəyişikliyindən sonra artıq 7 ildən bir olacaq. Parlament seçkiləri də 5 ildən birdir. Mərkəzi hakimiyyətə qarşı qiyamlar olmayıbdı. Yerli idarəetmə orqanlarından seçkilərin keçirilməsi. Bu da 99-cu ildə verilib, yəni bələdiyyə seçkiləri. O da 5 ildən birdir. Heç çox da kitabda, dərslikdə yer verilmir ona. Cavab B. 14-cü suala baxırıq. Uyğunluğu müəyyən edin. Hadisə nəticə. Ərdəbil hakimi Şeyx Cüneydin Dağıstana və Şirvana yürüş etməsi Şirvanşah və Ağqoyunlu Birləşmiş Qüvvələri məğlub edildi. Şirvanşah qüvvələri uğurlu yürüşlər edir, amma sonra Şirvanşah və Ağqoyunluların Birləşmiş Qüvvələri qalib gəlmişdi. Deməli, bu səhv olacaq. Səfəvilərin Şeybani xanı məğlub etməsi 1510-cu il Mərv döyüşü. Amudəryaya qədər bütün Xorasan Səfəvilərin hakimiyyəti altına düşdü. Bu doğru cavabdır. Çaldıran döyüşündə Yeniçərilər ağır məğlubiyyətə məruz qalması. Bu elə aydın məsələdir, səhvdir. Çünki qalib gəlmişdilər Çaldıranda Osmanlı qoşunları. Osmanlı qüvvələri ilə Səfəvilər arasında Buğur qalası yaxınlığında döyüşün baş verməsi. Söhbət 1554-də Qanuninin yürüşündən gedir. Uğur əldə edə bilməyən Osmanlı sultanı sülh bağlamağa məcbur oldu. 1555-də də Amasya sulhu imzalanmışdı. 2-4 cavab olacaq. Dərbənd, D bəndi. 15-ci suala baxaq. ...1920-ci il aprelin 20-də Sovet ordusu Yalama Bakı əməliyyatına başladı. Aprelin 27-sində 28-də keçən gecə AXC parlamentinin sonuncu iclasında sosialist deputatların tələbi ilə hakimiyyətin müəyyən şərtlərlə yerli müsəlman kommunistlərə təhvil verilməsi ilə bağlı qərar qəbul edildi. Bu qərara əsasən söhbət AXC-nin sonuncu iclasından gedir. Hakimiyyət məcburiyyət qarşısında kommunistlərə verilir. Söhbət bundan gedir. Bu qərara əsasən Azərbaycanın müstəqilliyi qorunub saxlanılmalı idi. Bəli. AXC Milli Ordusu Sovet Ordusu nümunəsində yenidən qurulmalı idi. Xeyr, belə bir qərar yox idi. Bu sonra
7 may dekreti ilə həyata keçirilir. Müvəqqəti İnqilab Komitəsinin dövründə 20-ci ildə kommunistlərin yaradacağı hökumət müvəqqəti orqan olmalı idi. Bəli, keçmiş hökumət nümayəndələrinin mülkiyyəti dövlətin ixtiyarına verilməli idi. Xeyr, onların mülkiyyətlərinə toxunulmaması lazım idi, belə olmalı idi. Respublika daxilində milliləşdirmə siyasətindən imtina edilməli idi. Belə bir şərtdə olmayıbdı. 1-3 A bəndi olacaq. Böyük Səlcuq Sultanı 1-ci Məlikşahın hakimiyyəti dövrü qeyd edək. 1072-1092-ci illərdə hakimiyyətdə olub Məlikşah. Ölkədə daxili sabitliyi qoruyub saxlamaq üçün Bizansa qarşı hərbi əməliyyatlara son qoyuldu. Xeyr, belə bir şey olmayıbdı. Qoruyub saxlamağa çalışıb amma. İmperatorluğun mərkəzi Həmədana köçürüldü. Həmədan paytaxtı olmayıbdı. İsfahana köçürüldü 1073-də. Qaraxanlılar məğlub edilərək asılı vəziyyətə salındı. Vergi verməyə məcbur edildi. Doğrudur. Bunu götürəcəyik. Konya və Ankara şəhərləri Monqollara güzəştə edildi. Monqollarla toqquşma olmayıbdı. Konya Ankaranı ələ keçirmişdi. Ölkələrarası ticarəti bərpa etmək üçün Monqollarla sülh müqaviləsi bağlandı. Qeyd etdiyim kimi olmayıb belə bir şey. İkinci Qarabağ müharibəsinin baş verdiyi ildə xəritədə rəqəmlə göstərilmiş bölgələrin erməni işğalından azad edilmə ardıcıllığını müəyyən edək. Baxırıq xəritəyə. Yenə Cəbrayıl, Füzuli verilib, Kəlbəcər və Laçın. Deməli, bura Füzulidir, bura Cəbrayıldır, bura Kəlbəcərdir, burada Laçındır. Dörd oktyabr Cəbrayıl, 17 oktyabr Füzuli, sonra gəlir Kəlbəcər 25 noyabrda, Laçında dekabrın 1-də. Deməli 4, 1, 2, 3. 4, 1, 2, 3 A bəndi. Azərbaycan Respublikası tarixinə aid uyğunluğun müəyyən edin. Mətbuat üzərində senzuranın ləğv olunması 98, bu doğru olacaq. Aqrar islahatın keçirilməsi 96-cı ildir, bu da doğrudur. Əsrin müqaviləsi 93 deyil, 94-dür. Dövlət himninin qəbul edilməsi 91 yox, 92-dir. 3, 4 cavab C olacaq. Azərbaycan SSR və Seyid Cəfər Pişəvəri hökumətlərinin həyata keçirdiyi oxşar tədbir. Milli partiyaların fəaliyyətinin məhdudlaşdırılması. Bu Azərbaycan SSR-də olub, amma Pişəvəridə belə bir şey olmur. Əksinə milli partiya, ADF yaradılmışdı. Bu səhv olacaq. Varlı kəndli təsərrüfatlarının sıradan çıxarılması. Bu Azərbaycan SSR dövründə olur. Qolçomaqlara qarşı mübarizə Pişəvəri hökumətində olmayıbdı. Aqrar islahatların həyata keçirilməsi. Yəni, hər ikisində də aqrar islahatlar həyata keçirilmişdi. Deməli, kollektivləşdirmə özü bir aqrar islahatı idi, götürə bilərik. Düzdür, ondan əvvəl də Sovet hakimiyyəti qurulanda kəndlərə pulsuz torpaqlar paylanmışdı. Seyid Cəfəri Pişəvərinin də dövründə deməli 46-cı ilin fevralında aqrar islahat keçirilmişdi. Orada da qaçmış mülkədarların torpaqları və dövlət torpaqları kəndlərə pulsuz paylanmışdı. Deməli, hər ikisində də oxşar cəhət olacaq C. Konstitusiyanın qəbul edilməsi Azərbaycan SSR-də olubdu, amma Pişəvəridə olmayıbdı. Kollektivləşdirməyə qarşı üsyanların yatırılması, bu kollektivləşdirməyə qarşı üsyan 1930-cu ildə SSR-də, Azərbaycan SSR-də olmuşdu, Pişəvəridə yox. Növbəti 20-ci suala baxırıq. İlk olaraq Çar xəzinəsinə xərac ödənilməli idi. Xanın xarici siyasət məsələləri Çarın nümayəndəsi ilə razılaşdırılmalı idi. Xan və xanlığın bütün əhalisi əbədi olaraq Rusiya təbəliyinə qəbul olunurdu. Göstərilənlərin aid olduğu müqavilə. Söhbət 1805-ci ildə Kürəkçay müqaviləsi Qarabağ xanlığı ilə daha sonra Şəkidə qoşulur buna Rusiya arasında bağlanmışdı. Kürəkçay müqaviləsi. Qacar qoşunlarının məğlub olduğu döyüşlərin düzgün xronoloji ardıcıllığını müəyyən edin. Birinci baxaq, Qacar qoşunlarının məğlub olduğu döyüşləri seçək. Demək, Qəmərli döyüşü 1804-cü ildə Qacarlar qalib gəlmişdi. Sərdarabad döyüşü 1804-cü il. Sərdarabad döyüşü
1827-ci il Cavanbulaq Sərdarabad. Burada məğlub olurlar. Ruslar ələ keçirirlər Sərdarabad, İrəvan qalasını. Qarababa döyüşü 1809 burada Qacarlar qalib gəliblər. Götürmürük. Gəncə döyüşü 1826 həlledici döyüş olur 2-ci Rus-Qacar müharibəsində. Qacarlar məğlub olur. Aslandüz döyüşü 1812. Burada da Ruslar qalib gəlirlər və Qacarlar Lənkəranı itirirlər. Deməli, bunlar içərisində xronoloji ardıcıllıq götürəcəyik. 5, 4, 2. Düzdür. 5, 4, 2, B bəndi. Bizə mətn verilib. İqtisadi ağalıq və nüfuz dairələri uğrunda uzaq şərqdə rəqabət kəskinləşdi. Yaponiya qarşısında məğlubiyyət. Yaponiyaya məğlubiyyət. Ölkənin beynəlxalq nüfuzuna mənfi təsir göstərməklə yanaşı daxili vəziyyəti də daha da pisləşdirdi. Mövcud sosial-iqtisadi böhran dərinləşdi. Beləliklə bu və digər səbəblər inqilabın başlanmasına təkan verdi. Söhbət Yaponiya məğlub olandan sonra Rusiyada baş vermiş inqilabdan gedir. Söhbət 1905-7-ci illərdə olubdu bu inqilab. Məğlubiyyət də 1904-5-ci illərdir. 1904-5-ci illərdə Rus-Yapon müharibəsindən gedir söhbət. Rusiyada 2 ərazisinə düşəcək, cavab A olacaq. 1 İrandır, 3 Hindistan, 5 Monqolistan, 4 də Çin ərazisi olacaq. Cavab A bəndi. 22-yə baxdıq, 23-ə baxaq. Rusiya tərəfindən hazırlanmış Şərq məsələsi layihəsinin əsas mahiyyətini müəyyən edin. Şərq məsələsi Rusiyanın əsası Osmanlı torpaqlarını ələ keçirməkdir, onu qeyd edək. Azov və Qara dəniz sahillərini tam işğal edərək bu dənizlərə çıxış əldə etmək. Bəli, bu daxildir. Dnepr çayından şərqdəki torpaqlarda Rusiyanın nüfuzunu möhkəmləndirmək. Dnepr çayından şərqdəki torpaqlar onsuz da Rusiya həmin vaxtda ələ keçirmişdir. Aidiyyəti yoxdur. Bosfor və Dardanel boğazları üzərində nəzarəti ələ keçirmək. Doğrudur, Osmanlı ərazisində idi Bosfor və Dardanel. Şərqi Aralıq dənizi ölkələrində xristianların himayəçisinə çevrilmək. Bu Yunan layihəsinə daha çox uyğun gəlir. Osmanlıda Slavyanların himayəçisinə çevrilmək. Yunan layihəsini gerçəkləşdirmək. Bəli, bu Yunan layihəsi özü də şərq məsələsinin bir qolu, bir hissəsi hesab edilir. Doğru cavab 1, 3, 5 olacaq. Qarabağ xanlığı Pənahəli xanın tabe etdiyi xanlıqları müəyyən edin. Pənahəli xan İrəvan, Naxçıvan, Gəncə və Ərdəbili tabe etmişdi özünə. İrəvan, Naxçıvan, Gəncə və Ərdəbili tabe etmişdi. Təbrizi və Qaradağı isə İbrahim Xəlil xan tabe etmişdi. 2, 4, 5, 6 düzgün cavab olacaq. Növbəti 25 və 26-cı suallara baxaq. Şirvanda Kəsranilər sülaləsinin hakimiyyəti dövründə baş vermiş hadisələri müəyyən edin. Kəsranilər sülaləsinin hakimiyyəti illəri 1027-1382. Səlcuq Sultanı Mahmudun yürüşlərinə qarşı mübarizə aparılması 1123 3-cü Mənüçöhrün dövrü bu düşür. Teymurilər dövlətinə qarşı döyüşdə iştirak edilməsi Teymurilər dövlətinə qarşı 1-ci İbrahim döyüşmüşdü. 1405-ci ildə Kür çayı sahilində döyüş. Bu artıq düşmür. Dərbəndlər sülaləsində düşür. Gürcü çarı 3-cü Georgiyaya qarşı yönəlmiş qiyamın yatırılmasına kömək edilməsi 1173-cü ildə 1-ci Axistan köməyə getmişdi. Bu da düşür Kəsranilərə. Cəlari Şeyx Üveysə qarşı mübarizədə Gürcülərlə müttəfiq olması. Şeyx Üveysə qarşı Çavus ibn Keyqubat mübarizə aparıbdı 14-cü əsrdə. Ancaq, yəni Kəsanilərin dövründə. Ancaq Gürcülərlə müttəfiq olma məsələsi səhvdir. Ona görə 4-ü götürmürük. Eldənizlər dövlətinin vassallığının yenidən qəbul edilməsi. Yenidən dediyinə görə 1-ci Axsitandan söhbət gedir. 1-ci Axstan da Kəsranilər sülaləsinin hökmdarı olubdu 1160-1196-cı illərdə.
Qızıl Arslan da bunu təzədən məğlub edərək yenidən tabe etmişdi. Bu da düşəcək Kəsanilərə. 1, 3, 5. Xronoloji ardıcılığı müəyyən edin. Hilat şəhəri ətrafında ərəb qoşunlarının Xəzərləri məğlub etməsi. 737-ci ildir. Dərbənd və Şirvan hakimi Şəhriyarın ərəblərlə sülh müqaviləsi imzalaması. Bu 643-dür. Cərmidan yaxınlığında ərəb qoşunlarının Sasanilərə qalib gəlməsi. Sasani məzbanı idi. İsfəndiyar ibn Fərruxsa. Bu da 643-dür. Ərəb qoşunları tərəfindən Bələncər şəhərinin tutulması 722-dir. 643-53 Bələncər döyüşlərində ərəblər məğlub olmuşdu, amma 722-də tutulurlar. Biz burada hardan biləcəyik? Ərəblər cənub istiqamətindən gəlirdilər. Əvvəlcə Cərmidan yaxınlığında döyüşdə deyilir ki, qalib gəlir və ondan sonra Şirvana, Şimali Azərbaycana, Cənubi Qafqaza yolları açılmışdı. Yəni buradan bilirik ki, döyüş eyni ildə olsa da birinci Cərmidan olubdu, sonra Dərbənd və Şirvan hakiminin müqavilə bağlaması. Deməli cavab olacaq 3 2 4 1. Iyirmi yeddinci suala baxırıq. Uyğunluğu müəyyən edin. 1-ci Mahmud, 2-ci Mahmud. Hakimiyyət illəri 1-ci Mahmud 1730-1754, 2-ci Mahmudun hakimiyyət illəri isə 1809-1839, 1808 də götürülə bilir. Deməli, xüsusi məktəb və kağız istehsal edən ilk müəssisənin açılması. Bu 1-ci Mahmuda aid olacaq. Deməli, Lalə dövründən sonra 1-ci Mahmud gəlmişdi. Bunu belə yadınızda saxlaya da bilərsiniz ki, Lalə dövründə ilk mətbəə gətirilmişdi. Daha sonra kağıza ehtiyac artdığına görə ilk müəssisə onun dövründə açılmışdı. Mərkəzi idarəetmə orqanlarında Avropa nümunəsində nazirliklər yaradılması. Bu 2-ci Mahmudun hakimiyyəti dövrü olacaq. Hərbi Lenin sisteminin ləğvi haqqında əmr verilməsi. Artıq Yeniçəri qoşunlarını da 2-ci Mahmud ləğv etmişdi. Çünki onlar çox qiyam qaldırırdılar, dövləti geri salırdılar. Timar torpaqlarının əvvəlki sahiblərinə qaytarılması. Timar torpaqları əvvəlki sahiblərinə yox, sahiblərinin əllərindən alınır, dövlətə keçirilir və əvvəlki sahiblərinə təqaüd verilir dövlətdən. Bu heç birinə aid deyil. Qumbara atanlardan ibarət qoşun növünün yaradılması. Deməli, 3-cü Əhməddən fərqli olaraq 1-ci Mahmud orduya xüsusi diqqət yetirir və bu ordu islahatı nəticəsində hətta Avstriya üzərində qələbələr də qazanır. Avropada itirilmiş torpaqların bir hissəsini geri qaytara da bilmişdi və bu da qumbaraçı ocaqlarının yaradılması 1-ci Mahmudun dövrünə düşür. Götürə bilərik 1-ə A-Y, 2-yə B-C. Gəlirik mətn sualı çox uzundur. Saxlayıb mətn sualını özünüz də baxa bilərsiniz. Yəni, söhbət Türkiyə tarixindən gedir. 20-ci əsrin 30-cu illərində Montre konfransından gedir, belə deyək. Birinci sualda, 28-ci sualda bizdən soruşur ki, mənbədə haqqında bəhs olunan konfransın adını yazın. Yazaq bizdə Montre. 1936-cı ildə yaza bilərik. Keçək digər suala. Mənbədə bəhs olunan konfransda ABŞ-nin iştirakına mane olan amili yazın. Biz xatırlasaq, ABŞ tarixində Franklin Roosevelt 1935-ci ildə bitərəflik haqqında qanun qəbul etmişdi. Nə idi bitərəflik haqqında qanun? Bu qanun onu nəzərdə tuturdu ki, ABŞ müharibə edən dövlətlərə heç bir yardım etməyəcəkdi, heç bir tərəfə. Özünü təcrid etmə siyasəti yeridirdi. Təcridçilik siyasəti yeridirdi. Yəni qarışmırdı. Özündən Avropada, Asiyada baş verən proseslərə, siyasi proseslərə qarışmamaq. Ona görə də Montre konfransında da iştirak etmir. Sonra mənbədə bəhs olunan konvensiyaya əsasən Türkiyənin boğazlarda əldə etdiyi üstünlüklərdən mənbədə olmayan nəticələrindən ikisini yazın. Burada biz nə deyə bilərik? Qara dəniz boğazlarına çıxışı olmayan dövlətlərin
boğazlardan keçməsi qadağan edilir qanunan. Bir bunu uzundur deyə yazmıram. İkincisi qeyd edə bilərik ki, boğazlar məsələsində Türkiyəyə böyük üstünlüklər verilir. Bir də boğazlardan gəmilərin keçilməsinin məsələsini birbaşa Türkiyə özü nizamlamaq hüququ əldə edir. Bu qədər dəyərli dostlar. Əgər izahlarımı bəyənirsinizsə, paylaşsanız sevinərəm. Sağ olun, növbəti izahlarda görüşərik.